bir-birini sevən gənclərin valideynləri onların münasibətinə qarşı idisə, çox vaxt bu qızqaşıtma ilə bitirdi. Vaxt var idi Azərbaycanda qızqaşıtmaq dəb idi. Bəs indi? İndi necə? Hətta biz bir-birimizi çox sevirik. Prosta, nə bilmi, ailəsi mənə qəbul eləmir də. Mən onsuz yaşaya bilməyəcəm. Oğlum, mən də sənə vaxtında çox əziyyət çəkmişəm. Kasıb idim, qızı mənə vermirdilər. Eşdimdə ki, başqasına verirlər, dəl oldum. Gördüm ki, variant yoxdur, dedim, söyə eləməliyəm bunu. Sən də maman qasırdım, onunla evləndin, hə? Hə, yox, nə qaçıtmaq. Vesli evə ötürəndə, məhlənə çatan kimi deyirdi, buradan oyna, özüm gedəcəm. Mən nə bilim, sən hansı evdə qalsın. Tapa bilmədim evin zadını elə. Səhərsi gündə evləndirdilər. Mən də məcbur olub mamanla evləndim. Peşmançılıq. İt peşmançılığı. Amma qoymayacam sən peşman olasın. Elə bu günü bugün gedirik, qaçırdırıq. Dədən dağ kimi yanında durub. Eşitdin, hə? Papa, nə qız qaçırmağı, nə danışsın, sən? Qız qaçırmaq indi modda deyil. Qıza location göndərmişəm, gəlir, yoldadır. Başa düşdüyünüz qədər bugün şərh edəcəyim film Qız Qaçırtmadır. Gəlin filmin özünə keçək. Göncə Qız Qaçırtma adında bir şirkət var. Adından da bəlli olduğu kimi şirkətin missiyası qızları qaçırdıb, sevənləri qovuşdurmaqdır. Bu lap həkim reseptinə oxşadı. Bəsdə, hanı? Dünən sifarişini götürdüm, bugün qaçırdılar onu. Burada baş verən kreativ yanaşmanı mən bəyəndim. Qızların oyunu səmimi, zarafatları isə pis deyildi. Keçək filmin əsas qəhrəmanlarını. Gündüz və Günay sevgilidirlər. Günay Gündüzdən fərqli olaraq varlı ailədə böyüyüb. Onun atası onu başqasına ərə vermək istəyir. Anidən evə daxil olan anaya Gündüzün reaksiyası möhtəşəm olur. Təyyarə metalından hazırlanmış bu tostoran istənilən ikincə daxil olaraq təmizləməyə imkan yaradır. Onu powerbank kimi də istifadə edə bilərsiniz. Tərləmisiniz? Bu niyə bizim tostoranı bizə reklam eləyir? Talə Yüzbəyov vaxt gələcək Azərbaycanda hər şeyi reklam eləmiş adam kimi Guinness-in rekordları kitabına düşəcək. Filmin titrları gedəndə Gündüz qaçmalı olur. Bu səhnəyə diqqətlə baxın. Adamın reaksiyası superdir. Kraska tökülüb, Gündüz qaçıb gedib. Adam yəqin Gündüzün qoyduğu izindən üzr istəyir. Gündüz haqqında bildiyimiz tək şey o zooparkda meymunların qəfəsinə nəzarət etməlidir. Zooparka gələn yeni qorilla qəfəsdən çıxıb qızı çeyninə alıb qaçır. Sənin qəfəsində səni dərməliyəcəklər. Qaşdalıyacam. Bəlkə tutdum. Yəqin bu kişi də leopardların qəfəsinə nəzarət edir. Filmin 8-ci dəqiqəsində Gündüz yenə qaçmalı olur. Filmdə səhvlər az deyildi. Diqqətlə avtomobilin güzgüsünə baxsaz, tələsmədiyini görəsiniz. Qorillaya çatanda Gündüz Göncə qız qaçırtma şirkətinin nümayəndəsini görür. Günayı qaçırtmaq üçün Gündüz şirkətlə daha yaxından tanış olmağa gedir. Marvel-lə DC-nin qəhrəmanlarını özündə cəmləşdirən şirkətin əməliyyatçıları gördüyünüz kimi hər bir obraza girə bilirlər. Salam, Məlik. Yerli Aquaman da buradadır. Şirkətin nümayəndəsi Məlik film boyuna əməlum qızdan şəkil dilənir. Özür üzünüz adı istəmirəm, ha? Belə görmüş istəyirəm səni. Hər tərəfli sevirəm, mən səni. Gündüz şirkətin imkanları ilə yaxın tanış olandan sonra bir şeyə etiraf edir. Mənim sevdiyim qız elə bir adamın qızıdır. Elə bir yerdə yaşayır və onun elə bir mühafizəçiləri var ki, açıq inanmıram ki, siz onu qaçırda biləsiniz. Amma nədənsə filmin əvvəlində evə rahat girib çıxa bilirdin. Bu ağır tapşırıq üçün məkana təzə kişi adında bir əməliyyatçını dəvət edirlər. Sən demə bizim şirkət internationaldır. Qırğızstandan da Bakıya qız qaçırda bilirik. Bir təsbiyyənin gücünə baxsın. Tutdu səfi. Yox. Yıxılan qırğızı tərk edən atın növbəti səhnədə vicdanı oyanır. At teleportasiya edə bilir, əkşi. Mənim elə hava aeroportdan girişim öz bir fikrinodur. Ayrı bir fikrinodur. Bizimkilər mütləq kameraya baxmalıdır da. Təzə kişi ayağını ofisa atan kimi şəkil mövzusunda məlum olur ki, manyak tək Malik deyil. Babat şeydir bu. Qızı bu qardaşımız üçün qaçıracaq. Anam bacım olsun. Çəkirsiz, çəkirsiz. Heç olmasa məntiqli çəkindi. Kim müdürün qabağında, öz də qadın müdürün qarşısında belə söz deyir. Təzə kişi. New man. Təzə kişi, new man. Yes. Məlum olur ki, ağır əməliyyata bu 3 müşketor gedəcək. Bu 2 nəfəri artıq biz tanıyırıq. 3-cü igidimizin adı Məmməddir. Aycan. Bu personaj bizim yadımızda ancaq qəribə hərəkətlərlə yadda qalacaq. Deməli, sən busan. Mən niyə bu oluram, ola? Busan da ala sən. Bu olmasan da ala. Okey. Sonra? Məndə bu. O dibdə deyən axıranı söndürməlisən. Sən Allah, siz bu sakit reaksiyaya baxın.
La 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 la. Döyüş səhnəsinə gələndə isə bu səhnə yola verilib. Bu adam yıxılmağa yaman tərəddüd edir. It's time to stop. Öz də adamı sağdan vururlar. Sol tərəfi niyə qanayıb? Ha, got him. Can güdən nokauta düşəndən sonra baseynədə yıxılmağı ayrı bir zövqdür. Xoreografiya 0. Bağışlayın, amma o boyda baseyni görməmək imkansızdır. Dəqiqlik 0. Söhbət qızı qaçırtmağa gələndə isə ortaya bir nüans çıxır. Mən gəlin temasına tövbəliyəm də. Düz deyir də. Əvvəllər mən də belə şeylərə fikir vermirdim. Başım çəkdi, gəlinə tövbə elədim. Nə deyim? Məlum olur ki, təzə kişi məktəb illərində bir qızı sevirmiş. Qızın ailəsi köçür və sevənlər ayrılır. İllər sonra təzə kişi həmən qızı başqası üçün qaçırmalı olur. Bəlkə də mən onu həmən gün özüm üçün qaçırdım. Hər şey başqa cür olardı. Bəlkə də o mənim qismətim idi. Bu qız maldır, nə də ona əşya kimi davranırlar. Soruşun görən qız özü nə istəyir? Filmdə ən çox bəyənmədiyim isə montajdakı kəsmələrdir. Bu davamlı şəkildə çox tez-tez təkrarlanır. Bu isə gözə batır. Bir az sonra gündüzün iç üzü ortaya çıxır. Sən demə adam günahı sırf onun atasının imkanına görə istəyir. Bizim xeyirxah qəhrəmanlar qızı qaçırtmaq üçün hərəkətə keçirlər. Bala, sənin klarnetin niyə belə əyridir? Bu zarafatları başa düşmək üçün çox böyük IQ tələb olunur. Mənim klarnetdən, mularnetdən başım çıxmır. Görünür elə. Mən demirəm bu gülməli deyil. Müəyyən kütlə belə söz oyunlarından ötürü ölür, keçinir. Sadəcə mən sağlam düşüncə ilə yaşamaq istəyirəm. Bildiyiniz kimi adətə görə qız evindən nə götürsəz, sizin olur. Deyəsən, sən təkcə klarnetin əyridir, öyle axı? Əlini deyirəm. Xala, büyümə, dodaqlarını deyirəm. Xala ilə olan söz zarafatları 0. Bacımı qaçırmasaydın, indi mən də onu lampanın ətrafına fırladırdım. Bacımı qaçırmasaydım, Allah biləyində onu kim fırladırdım? Nə dedin? Tam ailəvi bir filmdir. Yəni zarafatları falanlar öz yerində. Yenə də deyirəm, zövq məsələsidir. Təzə kişi bəylə gəlini izləmək üçün qonşu evdə gizlənir. İkinci mərtəbədə tabutda meyit var. Meyidin arxasınca gələnləri görəndə təzə kişi məntiqsiz hərəkətlərə yol verir. Çıxartdım meyidi tabutun içindən, özüm girdim ki, məni tutmasınlar. Yəni meyidi çıxardıb gizlədə bilirsən, amma özün gizlənə bilmirsən. Məntiq 0. Dostlar təzə kişini xilas edəndən sonra bəyin əlindən qızı qaçırtmağa hazırlaşırlar. Qızın bəylə olan bəzi səhnələrini mən bəyəndim. Sözlərində həqiqət var. Anan konuştu, baban konuştu, dədən konuştu, amcan konuştu, dayın konuştu. Abin Moskova'dan Skype aradı, o bile konuştu ya. Dolma yedilər, kebap yedilər, balık, pilav, dana pastırması, 10 çeşit salata, viski, vodka, limonata. Nonsta bizi iyi bismeyden başka işine bilmeliyim. Bəyin gözlərinə fikir verin. Adamı Türk vətəndaşına bənzətmək üçün yaradıcılar linzalardan istifadə edib. Amma niyə? Adam bəydən çox vampirə oxşuyur. Bu gördüyünüz papuqay vasitəsilə yaradıcılar məni bütün quşlardan soyudurlar. Necə yaşım be? 35. İynə verim, dalı mı deyək? Tez-tez deyə bilərsən, yaşıl yuxa. Yaşıl yuxa. Yaşıl yuxa. Tam ailəvi bir filmdir. Yəni zarafatları falanlar öz yerində. Really? Qızı qaçırdandan sonra məlum olur ki, onlar günahı yox. Onun əkiz bacısını gülaya qaçırdıblar. Hər şeyi yerinə qoymaq üçün qəhrəmanlar günahın dalınca gəlirlər. Qorxma da, mən buradayım. Və budur. Qəhrəmanlar bir-birindən elektrik alırlar. Qızı xilas eləmək üçün gündüz qızın maşından götürməlidir. Çünki maşının tormuzu işləmir. Əmək etmək istəyirəm! Qorxuram! Qorxuram! Günay gündüzü necə bir qorxaq insan olduğunu görür və ona qarşı soyur. Təzə kişi məcbur olur hər şeyi özü eləsin. Bu səhnələr təqdirə layiqdir. Təhlükə həyəcan hissi yaradır. Film boyu qızın fərqli yerlərini görmək üçün dirəşən adam nəhayət qızdan belə bir video alır. Məlik, canım, axır ki üzümü gördüm. Ölümə hazırlaşan gənclər həyatla vidalaşırlar. Ölümə gedirəm. Sən kiriyim, bir dənə ölümünə şəkil göndərdim. Məncə bu artıq idi. Nəhayət filmin sonuna gəlirik. Mən elə bilirdim o məni çox sevir. Bir gün ərzində başa düşdüm ki, o mənim sevgimə layiq deyilmiş. Bir gün yox, bir saat. Bu nə sutkalıq məhəbbətdir? Bir saat içində sən necə keçmiş sevgilini unudub,
təzə kişiyə, Newman'ə aşıq ola bilərsən. Kişi? Gərək... Burada yaradıcılar dərin mənalı bir mesaj ötürür. Həyat bu miraqdır. Gələ bunu da it qarnın açılsın. Adamı bu tanıyın. Film haqqında onu deyə bilərəm ki, film çox dinamik keçir. Baxanda sıxılmırsan, amma bəzən utanırsan. Film başlayanda maraqlı başlayır. O şirkət mövzusu mənim çox xoşuma gəlmişdi, çox kreativ idi. Lakin canlanan zarafatlardan adam getdikcə soyuyur. Verəcəm əlva bıçağı, yoğutarsan. Məhəmmə niyə versən ki? Bunun əlinə ver. Filmə baxmaq artıq o qədər də maraqlı olmur. Obrazlara gələndə isə Məmmədin obrazı sanki tam işlənməmişdi. Məmməd işinə görə əməliyyat vaxtı obraza girə bilər. Bəs niyə əməliyyatdan kənarda özünü qəribə aparırdı? Məlik personajı çox təbii idi. Ta ki mövzu şəkil istəməyə gələnə qədər. Arxası güzgüyə tərəf dayan. Elə ki, selfie çək arxa düşsün güzgüdən. Mən eyni pozada çəkib sənə göndərəcəm. Sən də bax dostun eləcək, yaxşı? Tam ailəvi bir filmdir. Yəni zarafatları, filanlar öz yerində. Bu film haqqında deyəcəyim bu qədər idi dostlar. Növbəti filmdə görüşərik. Like eləməyi və kanala abunə olmağı unutmayın. Sağ olun.